Axşamınız xeyir. Mən bugün təqdim olunan tematikanın sabitlik və əmnamanlıq aspekti haqqında öz fikirlərimi hörmətli televiziya tamaşaçılarına və seçicilərimizə çatdırmaq istəyirəm. Hər bir cəmiyyətin və hətta deyərdim ki, həyatın mövcudluğunun vacib ümdə şərtlərindən biri sabitlik və əmnamanlıqdır. Sabitliyin, əmnamanlığın olmadığı yerdə heç nədən, o cümlədən də bütövlükdə həyatın cəmiyyətin mövcudluğundan danışmaq mümkün deyil. Heç də təsadüf deyildir ki, ümummilli lider Heydər Əliyev hakimiyyətə qayıdarkən Azərbaycanda ilk növbədə həyata keçirmək istədiyi və uğurla öhdəsindən gəldiyi vəzifə Azərbaycanda sabitliyin və əmnamanlığın bərpa edilməsindən ibarət oldu. Bu, onunla əlaqədar idi ki, ötən əsrin 90-cı illərində Azərbaycanda sabitlik, təhlükəsizlik ciddi şəkildə pozulmuşdu. Xaos və anarxiya insanları, cəmiyyəti böyük bir təhlükə altına almışdı. İnsanlar qorxu və həyəcan içərisində yaşayırdılar. Təbii ki, belə bir şəraitdə nə inkişafdan, nə tərəqqidən, nə cəmiyyətin, ölkənin, dövlətin qarşısında duran vəzifələrin uğurla həyata keçirilməsindən, həll edilməsindən söhbət ola bilməzdi. Ona görə də müdrik bir insan kimi Heydər Əliyev Azərbaycanda ilk növbədə olaraq sabitliyin, əmnamanlığın bərpa edilməsi vəzifəsini həyata keçirməkdən başladı. Eyni zamanda bununla insanları, onların gələcəyə itmiş ümidlərini o insanlara qaytarmış oldu. Və beləliklə də Azərbaycanda sabitlik, əmnamanlıq bərpa edildikdən sonra iqtisadiyyat inkişaf etdirməyə başladı. Həyatın digər sferalarında canlanma başladı. Ən başlıcası isə insanlar təhlükəsiz şəraitdə yaşaya bildilər. Bugün məmnunluq hissi ilə qeyd edə bilərəm ki, Azərbaycan ən sabit əmnamanlığın möhkəm qərar tutduğu ölkələrdən biridir. Bizim prezidentimizin çox gözəl deyimlərindən biri də ondan ibarətdir ki, indiki narahat dünyamızda Azərbaycan sanki bir sabitlik adasıdır. Bu, böyük mənəvi dəyərdir, bu, böyük bir sərvətdir. Xüsusilə də Azərbaycana heç də uzaq olmayan coğrafiyalarda baş verən silahlı toqquşmalar, qan tökülməsi, insanların həlak olması, ailələrin dağıdılması, bütün şəhərlərin yerli yeksan olunması fonunda, bütün bunların əhatəsində Azərbaycandakı sabitlik və əmnamanlığı nə qədər böyük bir dəyər kəsb etdiyini mən hesab edirəm ki, insanlarımız yüksək qiymətləndirir. Bugün Azərbaycan prezidentinə insanlarımızın yüksək ehtimadının çox ciddi səbəbləri ölkəmizin bir yandan inkişaf etdirilməsi və bu inkişafın yüksək nəticələri ilə əlaqədardırsə, ikinci bir səbəbi, heç də bundan az olmayan səbəbi Azərbaycandakı sabitlik, əmnamanlıq insanın təhlükəsiz şəraitdə yaşamasından əlaqədardır. İnsanın ən böyük hüququ onun yaşamaq hüququdur. İnsana yaşamaq hüququnu təminat verən isə ölkədəki sabitlik və əmnamanlıqdır. Bugün Azərbaycan dünyanın ən sabit ölkələrindən biri olmaqla bütün dünyaya bu cəmiyyətin nə qədər firavan bir cəmiyyət, firavan insanların yaşadığı bir cəmiyyət olduğunu nümunə göstərir. Sabitlik bir növ Azərbaycanın özünü tanıdım vərəqində çevrilibdir. Və bu əsasda, bu fundament əsasında Azərbaycanda inkişaf, əmnamanlıq, tərəqqi, yüksəliş təmin edilibdir. Bugün bizim müzakirə elədiyimiz mövzu əksinə baxsan çox geniş bir mövzudur. Milli təhlükəsizlik dedikdə biz bir çox komponenti nəzərdə tutmalıyıq. Bunlardan ən vaciblərini və bu sahədə olan vəziyyəti sizin diqqətinizə çatdırmaq istəyirəm. Birinci növbədə milli təhlükəsizliyin əsas komponentlərindən biri ölkə vətəndaşlarının iqtisadi vəziyyətidir. O ölkələrdə ki, vətəndaşların həyat səviyyəsi aşağıdır, iqtisadi gəlirləri azdır, o ölkələrdə milli təhlükəsizlik təhlükə altındadır. Çünki belə ölkələrdə vətəndaşlar xarici ölkələrə qulluq etməyə meyilli olurlar, öz ölkələrini qorumağa meyilli olmurlar, ölkəni tərk edirlər, ölkənin müdafiə qüdrətinin artmasında, cəmiyyətin möhkəmlənməsində aktiv şəkildə iştirak eləmirlər. Təkcənə son illər Cəfə bölgəsində böyük bir xəyanətkar dəstənin istər hərbi qüvvələr arasında, istərsə də cəmiyyətdə mövcud olması göstərir ki, ölkədə vətəndaşların iqtisadi vəziyyəti kifayət qədər milli təhlükəsizliyi təhdid edən bir haldadır. Zaqafqaziyada minimum əmək haqqına görə biz Ermənistandan da geridə qalırıq. Bugün Azərbaycan vətəndaşlarının gəlirləri demək olar ki, dünya göstəricilərində milli gəlirlərlə müqayisədə ən aşağı yerlərdən biridir. İkinci mühüm məsələ vətəndaşların sağlamlıq məsələsidir. Bugün Azərbaycan bazarlarında satılan məhsulların 90% yeni dəyişimli məhsullardır.
Bugün Azərbaycan bazarlarında satılan qida məhsullarının böyük əksəriyyəti insan orqanizminin təhlükəli olan zəhərli maddələrlə doludur. Faktiki olaraq Azərbaycan vətəndaşları çox cüzi bir əmək haqqı ilə, böyük bir əziyyət ilə əldə etdiyi əmək haqqı ilə aldığı məhsullar onların öz sağlamlığına qarşı böyük bir təhlükə yaradır və heç təsadüf deyil ki, son illər Azərbaycanda bəd xəstəlik işlər, qan xəstəlikləri və digər təhlükəli xəstəliklər durmadan artmaqdadır. Üçüncü mühüm əlamət dövlət təhlükəsizliyinin əsas elementlərindən biri xalqın əxlaqının, adət-ənənəsinin qorunmasıdır. Heç kəsə sirr deyil ki, Azərbaycanda insan alveri bütün digər dövlətlərlə müqayisədə çox böyük astronomik sürətlə inkişaf edir. Təkcə Dubayda 6000 qadın həbsxanada, demək ki, bu insan ticarəti ilə bağlı həbsxanadadır. Türkiyədən hər ay neçə-neçə qadının deportasiya edilməsini biz şahid oluruq. Malayziyada edam cəzasına Azərbaycan qadını orada əxlaqsız elədiyini görə edam cəzasına məruz qalıb. Görün, nə dərəcədə Azərbaycanda milli əxlaq deqradasiya uğrayıb. Bunun da əsas səbəblərinin biri ölkədə yaranmış sosial-iqtisadi vəziyyətdir. Dövlət milli təhlükəsizliyin ən əsas komponentlərindən biri iqtisadi təhlükəsizdir. İqtisadi təhlükəsizlik nədir? Hər hansı bir dövlət xarici əlaqələri olmayan bir təqdirdə müstəqil yaşama imkanı həmin ölkənin iqtisadi təhlükəsizliyin elementidir. Əgər bu gün biz göyərtini belə xaricdən gətiririksə, əgər bu gün gündəlik tələbat mallarının hamısına görə Gürcüstandan, nəbim Rusiyadan, Pakistandan, İrandan, Türkiyədən asılıyıqsa, hansı iqtisadi təhlükəsizlikdən danışmaq olar? İqtisadi təhlükəsizliyin digər bir elementi vəsaitlərin axınına nəzarətdir. Təkcənə bu il beynəlxalq hesabatlara görə 20 milyard dollar kölgə iqtisadiyyatı yoluyla ölkədən pul çıxarılıb. Bu da bizim dövlət büdcəsindən iki dəfə çoxdur. Offshore şotlarda qeyri-rəsmi məlumatlara görə 100 milyardlarla Azərbaycandan qeyri-qanuni yollarla çıxarılmış vəsait saxlanır ki, bu da Azərbaycanın çox ciddi iqtisadi təhlükəli bir vəziyyətdə olduğunu göstərir. Digər bir komponent ərazi və suverenlik məsələsidir. Azərbaycan ərazisinin 20% işğal altındadır. Və bugünə qədər biz bu ərazidə suverenliyimizi bərpa eləməmişik. Bu da göstərir ki, ərazi və suverenlik məsələsində də dövlət təhlükəsizliyimiz çox ciddi, bərbad bir vəziyyətdədir. Ən mühüm məsələlərdən biri, dövlət təhlükəsizliyinin komponentlərindən biri, ictimai münasibətlərin siyasi münasibətlərdə əks olmasıdır. Bugün Azərbaycan cəmiyyətində vətəndaşların müdafiə etdiyi ideya və qüvvələrinə Azərbaycanda təmsil olunma arasında çox böyük ziddiyyət var. Demək olar ki, xalqın böyük bir kəsiminin rəğbət bəslədiyi qüvvələr Azərbaycan hakimiyyətində və yaxud da milli qanunvericilik və başqa bir sahələrdə iştirak eləmirlər. Azərbaycanda ən ciddi təhlükəli vəziyyətlərdən biri, burada da deyildiyi kimi iç sabitliyin qorunmasıdır. İç sabitliyi təhdid edən elementlərdən biri bir tərəfdə ifrat varlanmış adamların olması, digər tərəfdə ifrat kasıblaşmış, ədalətsiz olaraq kasıblaşan adamların olmasıdır. Bir nazir vətəndaşlardan oğurladığı pulla övladı dollar vannası qəbul eləyir. Azərbaycanda 17 min tələbə təhsil haqqını ödəmədiyinə görə institut yancı qoyur. Bir neçə nazirin qızı Dubayda milyonlarla başa gələn əyləncə keçirilər və onu bu virtual aləmdə nümayiş elətdirlər. Azərbaycanda isə dərman tapmayan gənc qızlar ölümə məhkum olur. Bir tərəfdə xaricdə hansısa ölkələrin paytaxtında gün ortanı biri paytaxtda, axşamı bir paytaxtda yeməklə gün keçirən nazir övlətləri olduğu bir yerdə Azərbaycanda ailəsində bir gündə çörək qazanmaq imkanı olan minlərlə insan var. Bütün bunlar hamısı göstərir ki, Azərbaycanda iqtisadi ədalətsizlik Azərbaycan dövlətini, Azərbaycan milli təhlükəsizliyini çox ciddi cəhətdə təhdid edir. Bu baxımdan mən elə hesab edirəm ki, bu istiqamətdə çox ciddi işlər görməlidir. Digər bir xüsusi məsələ cinayətkarlığın artmasıdır. Heç təsadüfü deyil ki, Azərbaycanda ilbəil intihar halları, cinayətkarlıqları artmağa başlayıb. Bu cinayətkarlığın artması müqabilində digər təhlükəli bir tendensiya var. Harada ki cinayət var, orada cəza yoxdur. Harada ki cəza var, orada cinayət yoxdur. Yəni vətəndaşlar müxtəlif bəhanələrlə, heç bir günah olmayan insanlar həbs olunur. Əksinə, çox böyük, burada da adı çəkildi, məsələn, milyardlarla dövlətə ziyan vuran adamlar isə və yaxud da hakimiyyət orqanlarında cinayətkar dəstələr, mütəşəkkil cinayətkar dəstələr düzəldib, vətəndaşların qanunla müdafiə olan maraqlarına zərbə vuran insanlar isə demək olar ki, ya yüngül cəzalar ya da bir çox hallarda cəza almırlar. Burada da elə hörmətli deputatlar bu məsələni qaldırdılar. Çox təəssüflə qeyd eləmək istəyirəm ki, çıxışların bəzilərində yenə də Azərbaycan hökuməti haqqında faktlara əsaslanmayan tənqidlər səsləndirildi və məcburam bunların bəzilərinə mən cavab verəm.
Bizim prezidentimizin çox gözəl ifadələrindən biri də ondan ibarətdir ki, Azərbaycanın milli təhlükəsizliyi üçün daxili risklər ümumiyyətlə yoxdur. Mən bu fikri tamamilə düzgün və doğru hesab edirəm və bu mənada Azərbaycanın daxilində Azərbaycanın təhlükəsizliyi ilə əlaqədar risklərin olması barədə səsləndirilən fikirləri qətiyyətlə rədd edirəm. Digər bir tərəfdən Azərbaycanda prezidentin formalaşdırdığı komandanı bütünlüklə pisləmək və hər şeyin, belə deyək də, bu komandanın pis işləməsi ilə əlaqədar olduğunu iddia etmək də hesab edirəm ki, tamamilə əsassızdır. Belə olan halda sadəcə olaraq prezidentlə prezidentin özünün formalaşdırdığı komanda arasında ziddiyyət yaratmaq meyli açıq şəkildə görsənir. Azərbaycanda əgər uğurlar varsa, bu uğurlar prezidentin rəhbərliyi altında, prezidentin formalaşdırdığı komandanın işi nəticəsində mümkün olubdur. O ki qaldı, uğursuz və yaxud azğın məmurlara bu məmurlarla əlaqədar lazım olan qərarları hamıdan əvvəl biz ondan heç xəbər tutmamışdan prezident özü lazımı addımları atır və cəzasını verir. Buna görə də mən hesab edirəm ki, bu istiqamətdə səsləndirilən fikirlər ciddi faktlara söykənmir. Milli gəlirlərin güya Azərbaycanda daha az, Ermənistanda, Gürcüstanda daha çox olması ilə əlaqədar fikirlər real faktlara söykənmir. Mən bunun haqqında statistik rəqəmləri burada səsləndirmək istəmirəm. Digər bir tərəfdən Azərbaycanda insan alveri ilə əlaqədar səsləndirilən fikirlərin də mən belə hesab edirəm ki, ciddi əsasları yoxdur və mən bunu Azərbaycan qadınlarına qarşı böhtan kimi qiymətləndirirəm. Doğrudan da biz deyərdik ki, ümumiyyətlə insan alveri heç bir yerdə, o cümlədən də Azərbaycanda olmasın. Amma Azərbaycanda insan alveri bu göstəricilərə görə Azərbaycan yəqin ki, dünyanın sözü müsbət mənasında ən yüksək səviyyədə duran ölkələrindəndir və Azərbaycan qadınları öz mənəvi dəyərlərinə görə, əxlaqına görə, ismətinə görə bütün dünyadakı qadınlardan müsbət mənada seçilən qadınlarımızdır. Gəlin onlara böhtan atmayalım. Ərzaq təhlükəsizliyi ilə əlaqədar. Diqqətinizə çatdırmaq istəyirəm ki, ərzaq təhlükəsizliyinin təmin edilməsi istiqamətində prezidentin müəyyənləşdirdiyi proqram əsasında görülən işlər nəticəsində Azərbaycanda daxili tələbat, daxili istehsal əsasında getdikcə daha çox dərəcədə ödənilir. Bunu bütün ərzaq məhsullarına aid eləmək mümkündür və Azərbaycan özünün bütün demək olar ki, tələbatlarını yaxın zamanlarda bütünlüklə ödəmək tapşırığını prezident tərəfindən lazımı orqanlar alıblar və bu istiqamətdə də lazımı tədbirlər həyata keçiriləcəkdir. Hörmətli seçicilər, Azərbaycan Milli Ordusuna bizim münasibətimiz bir ayda aləmdən bir ayın içində iki şəhət verməyimiz və bugün də Azərbaycan Milli Ordusunda onlarla gəncin zabit və əskər kimi xidmət göstərməsidir və bizim əgər bu orduya ehtimadımız olmasa nə bu şəhətləri verərdik, nə də bugün bu qədər gənc qohum qardaşımız bu ölkədə orada xidmət eləyədi. Mən bir faktı demək istəyirəm. 2013-cü ildə Bakıda bilirsiniz əskər ölümləri ilə bağlı aksiyalar keçirilib. Həmin aksiyalar tamamilə əsassız olub. Çünki mən o vaxt yoxlamışam ki, milli orduda sanitar iki dünya ordularından aşağı səviyyədədir. Və orada 8 nəfər gənc tutulub. Eyni maddə ilə hər biri 8 il, 7 il həbs cəzasına məruz qalıb. Çox maraqlıdır ki, bunlardan 7-si 2 ildən sonra 7-si buraxılıb azadlığa. Ancaq biri, ilkin Bakir oğlu Rüstəmzadə 21 yaşında həbs olunub, bugün 26 yaş var, yenə həbsxanadadır. Və bu əf fərmanı nə üçün bu gəncə tətbiq olunub, bayaq çox maraqlandırır. Və burada millət vəkilləri var və özümə həm də fəaliyyət göstərən prezidentə tutub deyirəm ki, bu gəncin azad olunması ilə bağlı lazım olan tədbirlər görsün. Bir Azərbaycan gəncinin türmədə gəncliyini keçirməsi nə millətdən, nə xalqa xeyir verməz və bu çox qeyri-humanist bir addım olar. Xahiş edirəm, bu məsələ deputatlar da xüsusi diqqətdə saxlasınlar. Sağ olun. Prezidentin namizəd İlham Əliyevin seçki proqramının ən vacib istiqamətlərindən biri milli təhlükəsizlik sisteminin daha da möhkəmləndirilməsidir. Bugün burada da səsləndirilən kimi və həqiqətin də olduğu kimi hər birimizin qürur duyduğu Azərbaycan ordusunun formalaşdırılması Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətin bilavasitə məhsuludur, onun nəticəsidir. Azərbaycanın ordusunun bugün Azərbaycanın torpaqlarını işğaldan azad etmək qüdrətində olduğunu Ofrel döyüşləri 2016-cı ilin ayını sürətdə göstərdi. Prezident İlham Əliyevin proqramında bundan sonra da Azərbaycan ordusunun daha da inkişaf etdirilməsi, onun döyüş qabiliyyətinin gücləndirilməsi, ən mühüm silahlarla silahlandırılmasının təmin edilməsi əsas məqamlardan birini tutur və güman edirəm ki, bu siyasətin həyata keçirilməsi nəticəsində Azərbaycanın milli təhlükəsi daha da gücləndiriləcək, ordumuz daha da qətiyyətli və qüdrətli olacaqdır. Sağ olun.